saxlayacaqlar. Lənkərana ancaq Səqəmbərdə sən gedə bilərsən. Başqa heç kəs gedə bilməz. Bu kartejdən bu maşınla. Nə bilim hələ dedikləri o. Açıq aydın mənə dedi, jurnalistlər də var idi. Yəni mənə gəlir ki, açıq aydın hökumət qoymur. Aydın da, yəni keçən dəfə Lənkəranda xalqın adına elədilər yalandan, amma indi özləri etiraf edirlər ki, özləri edirlər. Açıq aydın hökumətin... İndi Cəlilabadda təzədən, uşaqlar biraz əsəbləşiblər, istəyirlər nəsə, amma deyirəm ki, qabaqdadır da hələ. Adrenalin çatmırsa gedə bilər, yəni Lənkəranda bunlar. Oradakı uşaqları tutublar, yolları bağlayıblar, yolları qazıblar ekskavatorla, kran qoyublar, yollara maşınlar töküblər, tikinti materialları töküblər. Oldu. Qalandı sonra müzakirə edirik. Dönürük. Oldu. Qadir, sıx. Atalar üçdən deyib. İsa bəy, qısaca mətbuat üçün dəyərləndirmə. Durumu necə qiymətləndirir? Mən deyirəm ki, əlavə şərhə ehtiyac yoxdur. Məsələnin bir hissəsini siz öz gözünüzlə görürsünüz. Hakimiyyət etiraf elədi ki, onlar bizi buraxmaq istəmirlər Lənkərana və ümumiyyətlə Azərbaycanımızın müxtəlif bölgələrinə. Ancaq sizin görmədiyiniz məsələlərdən də biz xəbər tuturuq ki, Lənkəranın özündə, Masallıda nələr hazırlanır, hansı aksiyalar hazırlanır. Hakimiyyət... Nələr hazırlanır, deyəsəm? Yəni, yolları bağlayıblar yük maşınlarını cəlb edərək, yolları qazıblar ekskavatorlarla, özlərinin öyrədə bildiyi insanları toplayıb, qarşıdurma hazırlayırlar. Bu tür hadisələr və bizim savaşçılardan da bir hissəsini saxlayıblar, həbs edirlər. Və onların da hərəkət etməsinə imkan vermirlər Lənkəranda. Atalar üçdən deyib. Təbii ki, Azərbaycanımızın bütün bölgələri bizə doğmadır, əzizdir və hakimiyyətin bütün maniyələrinə baxmayaraq Müsavat Partiyası və digər cəmaqatçı qüvvələr bütün ölkədə sözünü demək fikrindədirlər və deyəcəyik sözümüzü. Əslində qalsa hakimiyyətin bu mənasız addımına görə bizim deyəcəyimiz söz təkcə Lənkəranda yox, bütün dünyada eşidiləcək. Bunu da bilirsiniz. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Sağ olun. Sağ olun.